12 dekabr tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi, Bakı şəhərinin Xətai, Səbail rayonları, Gəncə və Sumqayıt şəhərlərinin ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Bakı, Gəncə və Sumqayıt şəhərlərində dispeçdor seçkilərinin orta istiqaqatlı norma daxilində olmuşdur. Qaz qarışıqlarının yalnız azot 4 oksid Gəncə şəhərində 1,9 dəfə santa normadan yüksək olmuşdur. 13 dekabr səhər saatlar üçün avtomatik stansiyalardan əldə olmuş məlumatlar əsasən Bakı, Gəncə və Sumqayıt şəhərlərində dispeçdor seçkilərinin orta istiqaqatlı norma daxilində olmuşdur. Qaz qarışıqlarının yalnız azot 4 oksid Gəncə şəhərində 2 dəfə santa normadan yüksək olmuşdur. Təyin onun digər hava keyfiyyət göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitə əlaqədar gün ərzində havada orta çirklənmə səviyyəsi müşahidə olunacağı ehtimal olunur.